Bu ilin may ayında Azərbaycanda keçiriləcək Ümumdünya Şəhərsalma Forumunun 13-cü sesiyası hakimiyyət tərəfindən böyük uğur kimi təqdim olunur. Milyonlarla vəsait xərclənir ki, dünyaya nümunəvi şəhərsalma modeli nümayiş etdirilsin. Amma reallıq biraz fərqlidir. Vitrin üçün qurulan görüntü ilə yerlərdə baş verənlər arasında dərin uçurum var. Bəri başdan onu deyim ki, Dünya Şəhərsalma Konferansı üçün bugün Bakıda yaşananlar yaxşı təqdimatdır. Paytaxtın hər tərəfini su basıb və bu şəhər dağıtmanın Azərbaycan standartları kimi də qeyd edilə bilər. Bir də başqa məsələlər var. Azərbaycanda şəhərləşmə kəndlərin ləğv olması ilə paralel gedir. Kənd əhalisi ölü həyatın girdabından qopub Bakıya və başqa iri şəhərlərə gedir. Amma əslində problem Bakıda illərlə yığılıb qalan xaotik tikinti, plansız urbanizasiya və tarixi irsin məhvi ilə məhdudlaşmır. Daha ciddi və təhlükəli proses işğaldan azad olunmuş ərazilərdə gedir. Bu ərazilər Azərbaycanın gələcəyi üçün strateji əhəmiyyət daşıdığı halda orada həyata keçirilən ağıllı kənd və ağıllı şəhər layihələri adı altında tamamilə ziddiyyətli, qeyri-rasional və məqsədli şəkildə yanlış siyasət aparılır. Azərbaycan Milli Elmlər Akademiyasının elmi işçisi, Abidələrin Mühafizəsi İctimai Birliyinin sədri Faiq İsmailov bu məsələyə diqqət çəkərək yazır. İşğaldan azad edilmiş ərazilərdə körtəbii şəkildə ağıllı kənd və ağıllı şəhər layihələri adı altında konsepsiyaya uyğun olmayan formada kənd və qəsəbələrin tikilməsi bu ərazilərdə kənd təsərrüfatının inkişafına, əhalinin məskunlaşmasına, ən başlıcası isə dövlət büdcəsinə ciddi zərbə vuracaq. Onun bu fikirləri isə tək deyil, sosial mediada bu mövzuya münasibət bildirən vətəndaşların konkret adlarla səsləndirdiyi fikirlər vəziyyətin miqyasını daha aydın göstərir. Məzahir Sarıyev yazır, ağıllı layihə, yəni büdcəni ağıllı talan etməkdir. Seyid Əjdər Laçınlı iddia edir ki, kəndlərin birləşdirilməsi, torpaqların kəndliyə verilməməsi və gələcəkdə məmurlar tərəfindən mənimsənilməsi məqsədi daşıyır. Yeri gəlmişkən, bu məsələ ilə bağlı mən qəribə bir təəssüratı qeyd etmək istəyirəm ki, indi işğaldan azad olunmuş ərazilərdəki kəndlərə, o ərazilərə ümumiyyətlə səfər edən həmin kəndlərin sakinlərindən bəziləri ilə söhbətim olub. Məqsədli şəkildə də sual vermişəm ki, məsələn, sən indi getdin həmin kəndə, baş çəkdin, evinizi və yaxud evinizin xarabalığını gördün, həmin o kənddə, həmin o evinizin yerində ev tikə bilərsənmi? Adam deyir ki, yox. Bizim ora səfərimiz sadəcə turistik səfərdir və bizi turist kimi oralara buraxırlar. Nəysə, bu söhbəti sonra davam edə bilərik. Erşən Məmmədov adlı adam sosial şəbəkədə qeyd edir ki, kəndlər bu formada yox, fərdi təsərrüfat imkanları ilə qurulmalıdır və insanlara azad seçim verilməlidir. Əyyub Abdullayev vurğulayır ki, kənddə yaşayanın torpağı, əkin sahəsi və heyvandarlıq üçün şərait olmalıdır, amma mövcud layihələr bunu təmin etmir. Nəzakət İsmailzadə açıq yazır ki, bu yanaşma şəxsi maraqlara xidmət edir, kəndinin rifahı isə nəzərə alınmır. Zaur Cabbarov özünü Laçın sakini kimi təqdim edərək bildirir ki, ayrılan böyük vəsaitlərə baxmayaraq tikintilər keyfiyyətsizdir və bir çox hallarda insanların hüquqları pozulub. Erşən Tağıyev isə hesab edir ki, bu layihələr gələcəkdə təbii sərvətlərin də özəlləşdirilməsinə zəmin yaradır.
Rafail Məmmədov konkret olaraq ona verilən evin bərbad vəziyyətdə olduğunu yazır. Qara Məmmədov bunu kənd təsərrüfatının dəfni adlandırır. Kamil Murad qeyd edir ki, bu modeldə kənd təsərrüfatı ilə məşğul olmaq faktiki mümkün deyil. Faiq Əhmədov isə problemin kökündə qeyri-peşəkar idarəetməni görür. Faiq İsmailov özü də əlavə edir ki, əsas mübarizə torpaqlar uğrundadır və oliqarx məmurlar bu əraziləri nəzarətə götürməyə çalışacaqlar. Bu bəyəfəndi ilə bir qədər razılaşmıram, çünki həmin ərazilərdə hansısa torpaqları nəzarətə götürmək, hansısa oliqarxların hünəri deyil, o ərazilər bütünlükdə hakim ailənin kontrolu altındadır. Bu qədər müxtəlif şəxsin, fərqli baxışlara malik insanların eyni istiqamətdə narazılıq bildirməsi isə təsadüfi deyil. Bu artıq sistemli problemin göstəricisidir. Reallıq ondan ibarətdir ki, ağıllı kənd adı altında həyata keçirilən layihələr kənd həyatının mahiyyətinə ziddir. Kənd təsərrüfatı üçün əsas olan torpaq, sərbəst fəaliyyət və fərdi təsərrüfat imkanları məhdudlaşdırılır. İnsanlar sanki kənddə yox, cıqqılı ölçülü şəhər bloklarında yerləşdirilir. Bu isə artıq sadəcə səhv planlaşdırma deyil. Bu siyasətin arxasında korrupsiya və nəzarət mexanizmi dayanır. Büdcədən ayrılan vəsaitlərin şişirdilməsi və mənimsənilməsi, keyfiyyətsiz tikinti və vəsaitlərin silinməsi, torpaqların gələcəkdə mərkəzləşdirilmiş şəkildə idarə olunması, kəndlinin iqtisadi müstəqilliyinin ləğv edilməsi. Mənim fikrimcə, burada əsas məqsəd nə müasir kənd qurmaqdır, nə də insanların rifahını təmin etməkdir. Əsas məqsəd maliyyə axınlarına nəzarət və torpaq resurslarının bölüşdürülməsidir. Ağıllı kənd isə sadəcə bu prosesin üzünü örtmək üçün istifadə olunan ifadədir. Əgər bu siyasət davam edərsə ki, davam edəcək, nəticə çox ağır olacaq. Azad olunmuş torpaqlarda nə real kənd həyatı formalaşacaq, nə də insanlar həmin torpaqlarda dayanıqlı şəkildə yaşaya biləcəklər. Və bu halda beynəlxalq forumlarda təqdim olunan uğurlu şəhərsalma modelləri sadəcə kağız üzərində qalan, reallıqla heç bir əlaqəsi olmayan görüntüdən ibarət olaraq qalacaq.